Kəskin şiddətli baş ağrısı çox təhlükəlidir və düzgün diaqnostika vacibdir. Zərifə xanım mənə miqren diaqnozu qoydu. Miqren uğurlu müalicə olunur, yetər ki, vaxtında həkimə müraciət edin. Müalicə sırasında biraz çətinliklər çəkdim. Görəcəksiniz, indi çox gözəl də nəticə aldı pasiyentimiz. 2 ay sonra artıq tam baş ağrılardan qurtulub. Müalicələrimiz dayanıb, hər şey çox yaxşıdır. Dərmansız baş ağrısının müalicəsi mümkündür. Bütün bunlar Doktor Könül Mahmudovanın təqdimatında.